iş həyatınla səyahəti, belə deyim, balansını saxlamaq lazımdır da. Ki, bəli, həm bəli. belə deyim də, il ərzində işləyirsən, heç olmasa özünə qıymırsanmı bir həftə, 2 həftə istirahət eləməyə? Qıymaqdan da əlavə bilirsiniz necə, insanlar məsələn il ərzində işləyirsə müəyyən bir həm fiziki yorğunluq olur, həm zehni yorğunluq olur. Səyahət elədi ki, səyahətə getdikdən sonra, qayıdandan sonra insanın beyni elə ki, yenidən o bilgisayara necə restart verirsən, yenidən başqa bir tempdə işləyir. Yəni insan beyni də daha enerjili başlayırsan, həm gördüklərin, götürdüklərin sənə daha böyük bir qatqılar verir. Başqa bir mən olaraq ortaya çıxırsan. Hər səyahətdən sonra əsasən də tək səyahət eləyəndə daha artıq, daha fərqli bir məkanlara düşürsən, fərqli bir ortam, mühitlərə düşdükcə insan daha çox götürə bilir. Əslində belə bir şey deyirlər. Deyirlər ki, çox oxuyan yox, çox görən, dünya görüşü olan daha belə deyim də müdrikləşir, tez müdrikləşir də. Əslində mən sizdən razıyam. Bir söz var, deyir, 100 dəfə eşitməkdənsə bir dəfə görmək yaxşıdır. Yəni o tam elə bunun üçün nəzərdə tutubdur, tam nöqtəni vurur.